بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين ولا عدوان إلا على الظالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه والتابعين رب اشرح لي صدري ويسر لي أمري واhlul uqdatan min lisani yefqahu qawli amma ba'd. Deməli bu günləri siyar dərsimizin 3-cü dərsə gəldik çatdıq. Allah həmd olsun. Və biz bundan bir öncəki dərsdə danışdıq ki, həniflik necə pozuldu, necə insanlar şirkə düşdülər. Biz bugün danışacağıq Peyğəmbər sallallahu aleyhi və səlləmin necə dünyaya gəlməsi və ondan sonra uşaqlıq dönəmindən. Və lakin bu məsələlərin içərisində bəzi məsələlərə toxunacağıq, hansı ki, bu günləri insanlar bu kimi şeyləri soruşurlar. Məsələn, soruşmuş olduqları şeylərdən insanların birincisi budur ki, niyə Allah Resulü sallallahu aleyhi və səlləm Məkkəyə gəldi? Elm əhli bu barədə danışanda deyirlər ki, bu torpaqların xüsusi bir bərəkəti var. Peyğəmbər sallallahu aleyhi və səlləmin gəlmiş olduğu bu torpağın xüsusi bir bərəkəti var. Və həmçinin deyirlər ki, o gün ora dünyanın mərkəzi idi. Lakin o gün deyildikdə elm əhli deyir ki, o demək deyil ki, bu gün ora dünyanın mərkəzi deyil. Yenə də iş əslinə qayıtsa, həqiqətinə qayıtsa, elə ora dünyanın mərkəzidir deyirlər. Həmin o Məkkə dünyanın mərkəzidir. Və deyirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin gəlmiş olduğu həmin o yerdə çox böyük ticarət dönürdü. İnsanlar ticarətlə məşğul idilər. Dünyanın hər bir tərəfindən insanlar ora axın-axın gəlirdilər. Və bu səbəb idi ki, dəvət oradan yayılsın. Yəni Allah Azza və Cəllənin hikmətidir ki, zaten bunu biz praktiki olaraq da görürük. Yəni o gün həmin şərtlərdə internet yox, sosial şəbəkə yox və s. həmin günün şərtlərində dünyanın mərkəzi yerlərində deyirlər ki, filan yerdə Muhammed adlı bir şəxs çıxıb. Yəni o günün şərtlərində bu dəvətin 2-3 il içərisində bu qədər surətli yayılması, deməli Allah Azza və Cəllənin həmin o yerdə Muhammed sallallahu aleyhi və səlləmi çıxartması, göndərməsi böyük bir hikmətə dayanır. Yəni bunun hikmətləri çoxdur və elm əhli bu hikmətlərdən sadəcə bəzilərini gördükləri qədər zikr ediblər ki, bu diyarda dəvətin yayılması həqiqətən də çox əzəmətlidir və biz bunun bugün də şahid oluruq. Məsələn, dünyanın hər yerinə bax, görəcəksən ki, alimlərin ən çox olduğu yer, dəvətin ən çox yayıldığı yer, yenə də elə həmin mübarək torpaqlardır. Yəni, Məkkənin ətrafında belə bu günləri baxırsan ki, hər bəldədən insan var. Yəni, təvaf elədiyin zaman görürsən ki, dünyanın ucqar bir yerindən adam minib miniyinə, uzaq bəldədən keçib, elə insanlar var ki, umumən xəyalları idi, 40 il, 50 il çabalayır, sonra gəlir bu yerə çatır. Yəni, bu həqiqətən də bu torpaqlarda bir bərəkət olduğunu, Allah Azza və Cəllənin insanları ora toplayacağını, Allahın insanları orada cəm edəcəyini gözümüzlə bu gün də görürük ki, dünyanın hər bir tərəfindən insanlar axın-axın ora gəlirlər. Həmçinin elm əhli deyir ki, orada yaşayan insanlar çöl insanları idilər. Yəni, çöl insanı olmaq nə deməkdir? Əziyyətə, zorlu günlərə, bu dəvəti irəliyə aparacaqlarına dair bir toplum var idi orada. Yəni, elə bir toplum var idi ki, o toplum çöl insanı idi. Və çöl insanı çətinliklərə dözən insandır, zorluqlara dözən insandır. Və bu səbəblə deyirlər ki, həmin o insanlar elə bu dəvəti, həqiqi mənada da irəliyə aparan toplum oldu. Və təbii hikmətlər çoxdur. Bu sadəcə elm əhlinin çıxarmış olduğu hikmətlərdir. Və çöl insanı olmaq, biz baxırıq ki, həqiqətən də əzəmətli işlərdəndir. Məsələn, düşün ki, bu dəvət daha fərqli bir yerdən başlasa, insanların rahat içərisində olduğu, insanların güllük, çiçəklik içərisində olduğu, çölün olmadığı, çətinliyin olmadığı bir yerdən başlasa, biz bu günləri öz nəfsimizdə bunu görürük ki, rahatlıq içərisində olan insanlar nəinki böyük bir dəvəti, böyük bir yerə aparmaq, görürsən ki, bugünkü insanlara ümumiyyətcə Allahın dinində xırda işi bir yerdən bir yerə apartıra bilmirsən. Məsələn, sən adama deyirsən ki, qardaş, filan şeyi götürüb, filan yerə aparmaq lazımdır. Deyir, maşın var, sual verir. Maşınla aparacam, deyir. Və yaxud da deyirsən ki, səhər 8-də filan işi görmək lazımdır, filan produktu filan yerə aparmaq lazımdır. Sənə sual verir ki, 8 axı.
Yəni bu insanlar, bu rahatçılıq içərisində olan insanlar bıraq böyük bir dəvəti böyük bir yerə aparmağı, kiçik şeyləri belə kiçik yerlərə apara bilmirlər. Biz bu gün bunun şahidi oluruq. Həqiqətən də bu nəfsdə böyük bir problemdir. Nəfsdə, yəni böyük insanlara baxıb, böyük dəvətlərə baxıb, böyük sahabelərə baxıb, belə kiçik işlər gələndə, kiçik işlərlə qarşılaşanda ayağı büdrəmək həqiqətən də utanc verici bir şeydir. Yəni bir insan ki, Allah Azza və Cəllənin dininə yardım etdiyi bir məsələdə maşın varmı, mən bunu metro ilə mi eləyəcəm, avtobusla mı gedəcəm, taksi ilə mi gedəcəm, hesabını, kitabını eləyən insanlar heç bir zaman böyük işlərə müvəffəq ola biləcək insanlar deyirlər. Yəni Allahın dininə yardım etmək, Allahın dinini özünə dərd eləyən insanların vəsfi nədir? Onlar baxmırdılar. Sahabə toplumuna baxırsan ki, onlar Peyğəmbər sallallahu aleyhi və səlləmin ağzının içərisinə baxırdılar ki, bir dənə Rasulullah sallallahu aleyhi və səlləm onlardan bir şey istəsin, minsin dəvəsinin üzərinə aylarla, günlərlə bilmədiyi, yəni önünü kəsəcəklərin, yol kəsicilərin qorxusundan qorxmadan, nə bilim, gecəsindən qorxmadan, aclığından qorxmadan, susuzluğundan qorxmadan, dəvənin üstünə minib aylarla yol getməyə bir dənə Rasulullah sallallahu aleyhi və səlləmin ağzının içərisinə baxırdılar. Və budur ki, Allah Azza və Cəllə o insanı, o bəldənin insanlarını, o çöl insanlarını, o zorluqlara hazır olan insanları Allah Azza və Cəllə seçmişdi. Və bu niyə görə Rasulullah sallallahu aleyhi və səlləm bu torpaqlardan çıxdı? Bu bizim verəcəyimiz onlara cavabdır. Sonra isə Allah Azza və Cəllənin hikmətlərindən Peyğəmbər sallallahu aleyhi və səlləm dünyaya gəlməmişdən öncə, daha doğulmamışdan öncə bəzi hadisələri Allah Azza və Cəllə yaşatdı. Abdülmuttalibə Allah Azza və Cəllə diqqət çəkdirdi. Yəni hardan ki gələcəkdi Peyğəmbər sallallahu aleyhi və səlləmin babası idi Abdülmuttalib. Həmin bu yerdə Allah Azza və Cəllə Peyğəmbər sallallahu aleyhi və səlləmin dünyaya gəlməmişdən təqribən deyirlər ki, 50 gün, 60 gün öncə, yəni o ilin içərisində, yəni xülasəsi budur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dünyaya gəlməmişdən qısa bir zaman öncə fil hadisəsi yaşanır. Necə bilirsiniz, Quranda da Fil surəsi var. Həmin o hadisə necə baş verir? Əbrəhə adlı şəxs insanların Məkkəyə yığılmasını, Məkkədə təvaf etməsini, insanların axın ora getməsini həzm eləyə bilmir. Və bunu həzm eləyə bilmədiyindən dolayı deyir ki, mən gözəl bir kilsə tikdirəcəm deyir. Və insanları oradan bura çəkəcəm deyir. Yəni insanlar artıq ora yox, insanlar bura gələcəklər və həqiqətən də çox böyük bir kilsə tikir. Və lakin görür ki, nəinki insanlar ora meyl etmək, hətta bəzi insanlar gəlirlər oranı mundarlayırlar. Yəni oradan bir təharət kimi istifadə edirlər. Bunu görən Əbrəhə qəzəblənir. Və bu qəzəbi səbəbi ilə Kəbəni dağıtmaq üçün çox böyük bir ordu hazırlayır. Yəni fillərlə dolu bir ordu hazırlayır və fil də o günün şərtlərində yəni qarşısında durula biləcək bir şey deyildi. Yəni fil gəlir, yəni elə belə bir şey deyil. Hətta Abdülmuttalib onlarla qarşı-qarşıya gələndə nə deyir? Öz dəvələrinin haqq hesabını eləyir. Yəni mənim dəvəm belə, mənim dəvəm elə, o söhbəti aparır. Onda həmin adam ona deyir ki, sən mənim gözümdə deyir, uca bir şəxs idin. Lakin deyir, gəlib mənlə dəvə söhbəti eləyəndən sonra sən mənim gözümdə kiçildin deyir. Və deyirlər ki, Abdülmuttalib ümumən iri yapılı bir insan idi. Ona görə deyir ki, sən gələndə deyir, mən elə bildim ki, sən Məkkənin söhbətini eləyəcəksən məndən. Və onda Abdülmuttalib o məşhur sözü orada deyir ki, Kəbənin Rəbbi Kəbəni qoruyacaq. Mən isə gəlmişəm deyir, öz malımın haqq hesabını etməyə. Və bu zaman əslində burada başqa bir fayda var. Bunu sona saxlayıram. Bunu yadda saxlayın, Abdülmuttalibin bu qissəsini. Bunu inşallah sonda müzakirə edərik. Sonra Əbrəhə yola davam edir. Yəni artıq Kəbəyə doğru, Kəbəni dağıtmaq üçün gedir. Və lakin Kəbəyə giriş üçün birisinin ona yol göstərməsi lazımdır. Həmin bildiyiniz, şahid olduğunuz və tarixə adı xain olaraq keçən Əbu-Riğal adında birisi Əbrəhəyə yardım edir və deyir ki, mən səni keçirdəcəm, dünyalıq bir şeylər qarşılığında ondan bir şeylər alır və Əbrəhəyə bu məsələdə yardım edir və onu gətirir nə etməyə? Kəbəyə daxil etməyə. Və tarixə adı da xain olaraq keçir. Həmin o şəxsin adı tarixə yenə də bir xain olaraq, unudulmaz bir şəxs olaraq keçir. Və bizim bu qissədən alacağımız iki fayda var. Hansı ki,
Allah subhanahu və teala öz evini qoruyacaq və həmin o xain olan kimsəni də Allah azza və cəllə tarixə bir xain olaraq qeyd etdi. Və ona ki, Məkkənin yolu göstərildi, Məkkəyə daxil edildi, tam daxil ediləcəyi zaman Allah azza və cəllə quşlar göndərdi. Və həmin bu quşlar yanlarında kiçik daşlara bənzəyən və deyirlər ki, sanki başımıza göydən od yağırdı. Yəni, sanki başımıza göydən od yağırdı və həmin o odlarla, o daşlarla həmin o quşlar nə etdilər? Fil ordusunu paramparça etdilər. Və onların bir çoxusu da hələ yolda ikən can verdi. Və bunun üzərinə bilirsiniz, Allah azza və cəllə həmin o hadisəni Allah azza və cəllə xatırladır. Məgər Rəbbinin fil sahiblərinə nə etdiyini görmədinmi? Məgər Rəbbinin onların hiləsini boşa çıxarmadı mı? Onların üzərlərinə dəstə-dəstə quşlar göndərdi və o quşlar oddan bişmiş cildən daşlar yağdırdı, deyir Allah azza və cəllə. Hansı ki, Allah onları sanki yeyilmiş əkin yarpağına döndərdi. Yəni, elə bir hala saldı ki, sanki onlar yeyilmiş bir əkin yarpağı kimi o hala düşdülər. Və Allah azza və cəllə bunu öz peyğəmbərinə bildirdikdən sonra, yəni nə idi bu? O hadisənin Peyğəmbər sallallahu aleyhi və səlləmlə arasında çox uzun bir məsafə yoxdur. Yəni uzun illər öncə, uzun əsrlər öncə yaradılmış, yaşanmış bir hadisə deyil. Peyğəmbər sallallahu aleyhi və səlləmin doğulduğu illə hadisənin olduğu il eynidir. Hətta bəzi rəvayətdə deyilirlər ki, təqribən 50-60 gün öncə idi. Və bunun səbəbi nə idi? Allah azza və cəllənin o yerə, o bəldəyə, o insanlara diqqət etməsi. Biz baxırıq ki, subhanallah, əzəmətli bir hadisədir. Adamın biri hücum eləyəcək Məkkəni, Kəbəni dağıtmağa. Kəbəni dağıtmağa gəlir. Təsəvvür et ki, o gündür, Peyğəmbər sallallahu aleyhi və səlləmin doğulduğu gündür, ondan sonraki gündür. İnsanlar bu hadisələri bir-birlərinə danışırdılar. Və o əsnada Allah Resulü sallallahu aleyhi və səlləmin dünyaya gəlməsi, bax Allah subhanahu və teala necə hikmət sahibidir, necə Allah azza və cəllə işləri yoluna qoyur, necə Allah azza və cəllə bir yerə diqqət çəkmək istədiyi zaman bütün dünyanın diqqətini, bütün insanların diqqətini elə bir hadisə ilə ortaya qoyur ki, zahirən baxdığın zaman birinci insana şər görsənir. Yəni Kəbəni dağıtmağa gəlirlər. Yəni bundan daha böyük nə ola bilər ki? Fəqət Allah subhanahu və teala onunla insanların diqqətini bir yerə çəkir və həqiqətən də Allah subhanahu və teala hikmət sahibi olan bir Allahdır. Və burada dedik ki, birinci ibrət xain olan insanları, hansılar ki, çox böyük məsələlərdə xainliklər ediblər. Diqqət edin bütün hadisələrə, tarixdə xainlik eləyən bütün insanlara baxın. Hamısının ismini Allah subhanahu və teala tarixə adı unudulmayacaq şəkildə qeyd edib. Müslümanların içərisində, sahabələrin içərisində xəta edən insanlar oldu. Allah subhanahu və teala onların isimlərini örtdü, Allah azza və cəllə onları gizlətdi. Fəqət xainlik edən insanları Allah azza və cəllə tarixə adlarını sanki böyük hərflərlə Allah azza və cəllə qeyd etdi və insanların zehinlərindən bu insanlar unudulmadı. Və ona görə insan bilməlidir ki, xain olan insandan qorxmaq lazım deyil. Xain olan insanı Allah subhanahu və teala həm bu dünyada rüsva eləyir, həm də Allah azza və cəllə onu özündən sonrakilərə Allah azza və cəllə ibrət edir. Və xain olan insanın ən böyük rüsvayçılığı nə bu dünyada, nə də axirətdə xeyir tapa bilmir. Həmin bu adam ta qiyamət gününə qədər Kəbəni yıxan insanlara yardım edən bir insan olaraq qeyd edildi və insanlar qiyamət gününə qədər də onu o şəkildə yad edəcəklər. Necə pis yad etmədi? Necə pis insanların dilində pis dönən insan kimi Allah azza və cəllə onu insanlara unutturmadı. Və həmsinin ikinci alınacaq ibrət, Allah subhanahu və teala bir şey etmək istədiyi zaman, bir toplumu həlak etmək istədiyi zaman, bir yerləri qorumaq istədiyi zaman Allah subhanahu və teala'nın çox böyük ordulara ehtiyacı yoxdur. Niyə? Çünki quş Allahın əmrindədir, hava Allahın əmrindədir, yağış Allahın əmrindədir, yer Allahın əmrindədir, dağlar Allahın əmrindədir. Yəni Allahın əmrində olmayan heç bir şey yoxdur. Dolayısıyla biz çox pis şeylər gördüyümüz zaman,
biləcəyik ki, Allah subhanahu və teala əzəmət sahibi olan Allah istədiyi zaman bir küləklə, istədiyi zaman balaca bir həşəratla, istədiyi zaman balaca bir virusla Allah azza və cəllə yer üzərini altını üstünə çevirə bilər. Allah azza və cəllə istəmiş olduğu zaman, yəni fillər harda, o günün şərtlərində fillərin qarşısında duran insanlara bax. Abdülmuttəlib gəlir deyir ki, o Kəbənin Rəbbi var, o onu qoruyacaq. Yəni mənim məsələm ayrıdır. Yəni, təsəvvür elə, yəni bilirlər ki, o fillərin qarşısında dayanmaq mümkünsüz olan bir şeydir. Və Allah subhanahu və teala quşlar ilə, quşların, yəni təsəvvür edirsən subhanallah, yəni necə əcaib bir şeydir. Yəni o günün şərtlərinə baxırsan, insanın düşünə biləcəyi bir şey deyil. Yəni kim qoruyacaq bizi bu fillərdən? Allah azza və cəllə. Kim bizə yardım eləyəcək? Allah azza və cəllə. Kim bizim o hücum edilən yerlərimizi qoruyacaq? Allah azza və cəllə. Ona görə biz bir şeylər gördüyümüz zaman bu şeyləri Allah subhanahu və teala öz əzəmətli kitabında sonradan peyğəmbərinə ayələr olaraq boşuna nazil etmədi. Allah azza və cəllə bu şeyləri bizə elə belə yaşanmış bir hadisə olub keçib sizin də bundan məlumatınız olsun deyə Allah bunları bizə nazil etmədi. Biz bu günləri bəzi şeylərlə qarşılaşdığımız zaman həmin o şeyləri xatırlayaq və qəlblərimizə rahatçılıq gəlsin. Qəlblərimizə bir su səpilsin ki, Allah subhanahu və teala o gün Kəbəni qoruduğu kimi, bu gün də Allah azza və cəllə müsəlmanları qorumağa qadirdir. Bu gün də Allah azza və cəllə müsəlmanlara yardım edib və kafirləri həlak etməyə qadir olan Allah subhanahu və teala var. Bəs bizim gözümüzdə gecikən yardım artıq bu Allah subhanahu və teala'ya qalmış, Allaha aid olan bir şeydir və biz bilirik ki, tarixdə və həmin o yardımın gecikdiyi zamanlarda Allah subhanahu və teala'nın çox böyük hikmətləri olub. Biz bilmirik. Biz elə bilirik ki, zülm gördüyümüz zaman Allah azza və cəllənin yardımı o anda gəlməlidir. Belə deyil. Hikmət sahibi olan Allah, bütün işləri idarə edən Allah, bütün işlərin özünə qayıtmış olduğu Allah subhanahu və teala nəyi, nə zaman edəcəyini Allah azza və cəllə daha yaxşı bilir. Bizə düşən aləmlərin Rəbbi olan Allaha təslim olmaqdır. Bu da bizim buradan alacağımız ikinci qissədir. Və həmçinin biz bu surəni namazlarda oxuduğumuz zaman, qısa bir surədir, lakin namazda oxuduğumuz zaman biz bunu biləndə və günümüzdə yaşanan zülümləri görəndə mümkün deyil ki, biz namazda bu surəni oxuyub, yəni bir titrəyişə gəlməyək. Nə zaman bir titrəyişə, səsimiz titrəməz, bu ayələrin əzəmətindən qorxuya qapılmarıq, nə zaman bu ayələrin anlamını, nə zaman nə üçün endiyini, bu ayələrin mənasını bilmədiyimiz zaman bizim üçün adi gələr, namazı qılarıq, Fil surəsini oxuyarıq, keçərik, çox da önəmli deyil. Amma bir yerdə səsimiz titrəyəcəksə, bu surəni oxuduğumuz zaman, bir yerdə əllərimiz titrəyəcəksə, o zaman biz biləcəyik ki, bunu öyrənməyin bizə faydasını orada görəcəyik. Yəni bu günləri gözümüzün önündə bir çox zülümlər dönür. Biz namaza qalxıb bu surəni oxuduğumuz zaman Allahın o gün necə yardım etdiyini, bu gün bizim Allaha ehtiyacımız olan yardımı, o ikisini qarşı-qarşıya gətirib Allah azza və cəllə bu surələri düşünə-düşünə, təfəkkür edə-edə, Allahdan yardım istəyə-istəyə və qəlblərimizə bir sərinlik olaraq oxuyub davam edəcəyik. Burada bir qissə də var. Nə qədər faydalıdır, faydalı deyil. Sadəcə müşriklərin Allahın onlara necə ağıldan yoxsun etdiyini bildirmək üçün kitablarda bu qissə keçir. Deyirlər ki, Abdülmuttalib deyir ki, mən oğullarımın arasından birisini qurban edəcəm deyir. Yəni onun ən yaxşı çağında onu gətirəcəm deyir. Kəbənin yanında insanların gözü önündə qurban edəcəm. Və o zamanlar ən məşhur olan şeylərdən birisi nə idi? Bir şey olduğu zaman qura çəkilirdi və kimin adı çıxardısa, həmin kimsə də seçilərdi. Və oğlu Abdullah, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin atası Abdülmuttalibin oğlu Abdullah seçilir. Və atası onu gətirəndə Məkkəlilər gəlirlər, deyirlər ki, sən nə edirsən deyir. Belə etmə, ona mane olmağa çalışırlar. Bəs nə edim deyir, mənim sözüm var, mən sözümün üzərində durmalıyam. Təsəvvür edin ki, əslində burada alınacaq dərslərdən birisi bir müşrikdir, bir söz verib, oğlumu qurban edəcəm. Və həmin o sözünün yeməmək üçün, həmin o sözünə müxalif etməmək üçün təsəvvür edirsən, evdən oğlunu götürür, gətirir ki, mən oğlumu qurban eləyəcəm. Niyə bunu eləyirsən? Deyir, söz vermişəm ona görə.
Təsəvvür elə, oğlu yetişkinlik yaşına gəlib çatana qədər kim fikirləşəcəkdi ki, görəsən Abdülmuttalib söz vermişdi, necə olacaq bunun axırı, necə olmayacaq bunun axırı. Yəni özündən başqa bunu dərd eləyən bəlkə də o zaman yox idi. Amma özü dərd eləyirdi. Niyə söz vermişəm? Təsəvvür edirsən, bir müşrik söz verir, ən ağır bir məsələdə oğlunu qurban eləyəcək. Heç tərəddüd etmədən sözündən dolayı oğlunun əlindən tutur, gətirir ki, mən oğlumu qurban eləyəcəm. Həmin o Məkkəlilər deyirlər ki, gəl belə etmə. Nə edək? Gedək bütlərimizin önünə və o zamanın həmin o bütlərin önünə gəldikləri zaman yenə adlar yazılardı. Məsələn, oğlu Abdullah və yaxud da boşluq qoyulardı. Həmin o boşluq çıxarsa, tamam, bitdi. Yəni ilahları onlardan razı qaldı. Lakin həmin o isim çıxarsa, qurban edilməsi gərəkdiyini, bir işarə olduğunu düşünərdilər. Və deyir ki, hər oğlun çıxdıqda da 10 dənə dəvə qurban et. Və gəlir 1, 2, 3, tam 10 dəfəsində də oğlu Abdullahın ismi çıxır və sonuncuda isə boşluq çıxır və ondan sonra 100 dəvə qurban edir. 100 dəvə oğlu Abdullahın yerinə 100 dəvə qurban edir. Yəni təsəvvür edin ki, bir müşrik insan söz verdiyindən dolayı, sözünü yerinə yetirməkdən dolayı sözündə hər hansısa bir kıvırmağa getmədən nə edir? Həmin vermiş olduğu sözü öz nəfsində bir söz qəbul edir. Sonra insanlar mənə nə deyərlər? Gətirir insanların önündə söz verdiyi kimi 100 dəvəni də qəbul edir. Və bu günləri biz insanlara deyəndə ki, həqiqətən də Məkkəli müşriklərin vermiş olduğu sözlərin dəyəri bu günləri bir çox müsəlmanların ağzında yoxdur. Yəni bu çox üzücü bir şeydir. Yəni ağıldan bu səviyyədə olan bir insan, yəni müşrikdir, etmiş olduğu əmələ bax, gətirir bütlərin önündə, nə bilim, dəvə qurban eləyir, oğlunu kəsəcəm deyir. Yəni bu əslində baxdığın zaman batil olan, iyrənc olan, mundar olan bir şeydir. Fəqət baxırsan ki, həmin insan söz verib, sözündən dolayı gör necə əzəmətli bir şeylərdən vaz keçir. Yəni bu günləri müsəlmanlara baxırsan ki, yəni danışır, umursamır, söz verir, umursamır. Bunlar hamısı bir müsəlmana yaraşan şeylər deyil. Sən təsəvvür elə ki, o günləri müşriklərin yanında bu belə ayıb olan bir şey idi. Bu günləri müsəlmanların yanında ayıb olan bir şey deyil. Və bu şeylər həqiqətən də baxdığımız zaman biz deyəndə ki, Məkkəli müşriklərdə olan bir çox xislətlər var ki, bu günləri müsəlmanlarda o xisləti nə eləyə bilmirsən, o xisləti tapa bilmirsən. Bu həqiqətən də müsəlman üçün eyib olan bir şeydir. Bu da buradan alacağımız başqa bir fayda və başqa bir nəticə. Və dedik ki, Abdullahı bu şəkildə kəsməkdən vaz keçir. Və sonra Əminə adlı bir qadınla Abdullahı evləndirir. Əminə adlı bir qadınla Abdullahı evləndirir. Əminə də Muhammed sallallahu aleyhi və səlləmin anasıdır. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm daha ana bətnindəykən atası Abdullah vəfat edir. Hələ Peyğəmbər sallallahu aleyhi və səlləm anasının bətnindəykən atası Abdullah vəfat edir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm dünyaya gəldikdə anası deyir ki, Şamın sarayları Muhammedin doğumu ilə aydınlandı deyir. Və burada bir məsələni də qeyd edim ki, bundan başqa, bu rəvayətdən başqa, yəni Şamın saraylarının aydınlanmasından başqa, yəni nə zaman ki eşitsən ki bir yerdə ki Allah Rəsulü dünyaya gələndə filan hadisə baş vermişdi, onu araşdır, görəcəksən ki həmin rəvayətlərin bir çoxsu zəifdir. Sadəcə İmam Əhməd bu rəvayəti qəbul edib və bunu nəql ediblər. Və bunun xaricində olan şeylər isə əksəriyyəti zəif olan rəvayətlərdir. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm dünyaya gəlir və o günləri belə bir şey var idi. İnsanlar onlara süd vermək üçün onları götürərdilər. Və Həlimə adlı qadın, bilirsiniz ki, Həlimə Peyğəmbər sallallahu aleyhi və səlləmin süd anası olur. Və əri ilə bərabər Məkkəyə gəlir. Və Məkkəyə gəlirlər bir qafilə ilə. Və fərqli uşaqlar görürlər, fərqli uşaqları götürürlər. Və görürlər ki, artıq uşaq qalmadı. Hər kəs uşaqları götürüb, bir dənə Muhammed qalıb. Muhammedi də kimsə götürmək istəmir. Götürmək istəməməsinin səbəbi də odur ki, Muhammedin atası yoxdur. Yəni, onun qarşılığında kim bir şeylər verəcək? Qadın deyir ki, mən deyir, istəyirəm ki, bu uşağı götürüm. Yəni, çünki geri boş qayıtmaq istəmirəm. Yəni, Muhammedi götürmək istəməsinin səbəbi də
Yəni Muhammədi istədiyindən dolayı deyil, geri boş qayıtmaq istəmirəm deyir. Yəni hər kəs bir uşaq götürdü, mən də deyir geri boş qayıtmaq istəmirəm deyir və məcbur qalaraq Muhammədi götürürlər sallallahu aleyhi və səlləm. Və yolda gedəndə deyir, mənim deyir, gələrkən deyir, üzərində olmuş olduğum minik insanların ən gerisində idi və insanlara yetişə bilmirdim deyir. Və deyir, sinəmdə olan süd öz uşağıma yetmirdi deyir. Təsəvvür elə, öz uşağıma yetmirdi və o yol boyunca deyir, ağlayırdı deyir. Və lakin deyir, mən geri qayıtdıqda, mənim deyir, minəyim, minmiş olduğum minik insanların ən önündə idi və insanlar mənə sual verdilər ki, sən həqiqətənmi gəlmiş olduğun miniklə mi geri qayıdırsan? Yəni, hani sən gəldiyin zaman insanların ən gerisində idin, sənin bu miniyin sənə əziyyət verirdi. İndi isə deyir, insanların önündəsən, həqiqətən deyir, o miniklə mi qayıdırsan? Yəni, yoxsa başqa bir miniklə mi qayıdırsan? Deyir ki, mən deyir, həmin o miniklə qayıdıram. Onda əri deyir ki, sanki deyir, götürülmüş olduğumuz uşaq bərəkətli bir uşaqdır deyir. Və 2 il sonra Muhammed sallallahu aleyhi və səlləmi gətirirlər geri. Yəni, artıq 2 il bitib və onu anasına qaytarmaq üçün geri gətirirlər. Lakin onu süd verən anası onu vermək istəmir. Səbəb də budur ki, deyir, bu uşaq gəldikdən sonra bizim ailəmizdə, bizim yerimizdə bir bərəkət hasil olub. O bərəkəti itirmək istəmir. Və gəlir anasına deyir ki, Məkkədə vəba xəstəliyi var. İzin ver, bu uşaq yenə bizlə qalsın. Yəni, uşaq bu xəstəlikdən qorumaq üçün izin ver, bu uşaq yenə bizlə qalsın. Anası da izin verir və Muhammed sallallahu aleyhi və səlləm yenidən Həlimə ilə, süd anası ilə geri qayıtmış olur. Və sonra məşhur hadisə ki var, Peyğəmbər sallallahu aleyhi və səlləmin daha uşaq ikən sinəsinin yarılma hadisəsi. Və bu hadisədə din düşmənlərinin bu hadisə ilə bağlı etirazları var. İnşallah onları da zikr edəcəyik. Peyğəmbər sallallahu aleyhi və səlləmin sinəsinin yarılma hadisəsi deyirlər ki, siyər kitablarında Cibril aleyhisselam gəldi, onu götürdü uşaqların arasından və onu bəlli bir yerə çəkdi və sonra onun sinəsini yardı və sinəsini yarandan sonra ondan bir qan laxtası çıxartdı və onu təmizlədi, onu yudu və dedi ki, bu şeytanın səndə olan nəsibidir və bu şəkildə zəmzəm ilə qəlbini təmizlədikdən sonra və onu yenidən geri buraxması hadisəsi. Və o gün insanlar gəlirlər, deyirlər ki, Muhammed öldü. Yəni, Muhammedin başına bir hadisə gəldi və Muhammed öldü. Və insanlar gəlirlər aleyhissalatu vesselamın o gün daha uşaq ikən yanına və deyirlər ki, görürlər ki, nə haldadır? Görürlər ki, onun rəngi bir rəvayətdə gəlir ki, sapsarı bir şəkildə idi. Yəni, sanki həqiqi mənada ölmüş və sonra öldükdən sonra yenidən sanki canlanmış bir halı var idi. Rəngi də sapsarı bir halda idi. Və bu qissəyə etiraz edən insanlar deyirlər ki, belə bir şeyin olması mümkün deyil. Və təəccüblüsü odur ki, bu qissəyə rədd edən insanlar, çoxsu hədis inkarçıları olan insanlardılar da, bu insanlar Qur'anda olan ayələri qəbul edirlər. Məsələn, Musa aleyhisselamın qissəsini, Musa aleyhisselamın bir çaya atılıb, ondan sonra baş verən hadisələri bilirsiniz. Bu hadisəni qəbul edirlər. Məncə, İsa aleyhisselamın qissəsi, yəni bir uşağın bələkdəykən insanlara tövhidi anlatması, bu nə qədər düşünülə bilən bir şeydir ki, və yaxud da Yunus aleyhisselamın balığın qarnında saxlanılması. Deməli, Allah subhanahu wa ta'ala üçün bu işlərin heç birisi çətin deyil. Allah ki, bu şeylərə qadirdir. Bir uşağın sinəsini yarıb, onun qəlbini təmizləyib, yenidən onu bərpa etməsi, bu Allah üçün çətin olan şeylər deyil. O Allah ki, bizi yoxdan yaradıb. O Allah üçün nə qədər çətin ola bilər ki, belə şeylər. Və sual verirlər ki, niyə görə Allah azza və cəllə belə bir hadisə etmiş olsun? Biz deyirik ki, Allah subhanahu wa ta'ala hikmət sahibi olduğundan dolayı elm əhli bunu bu şəkildə insanlara, yəni bu təbii ki, insanların daha gördükləridir. Elm əhli deyir ki, Allah subhanahu wa ta'ala'nın bir çox hikmətləri var. Bizim görmüş olduğumuz şeylərdən birisi nədir? Allah azza və cəllə Muhammedə diqqət çəkdirirdi. Allah azza və cəllə onu hazırlayır.
Axı o insanların önünə çıxacaq. Allah Azza və Cəllə istəsəydi fərqli bir şəkildə də qəlbini yara bilərdi. Fərqli bir şəkildə də qəlbini təmizləyə bilərdi. Fəqət Allah bununla həm qullarını imtahan edir, həm də Allah Subhanahu və Teala insanların diqqətini Muhammed aleyhissalatu vesselam'ın üzərinə çəkmiş olur. Bu da Allahın hikmətlərindəndir. Bu bizim gördüklərimizdir. Bir də Allahın bunun altında yəni bizə gizli qalan nə qədər hikmətlər var, Allah Subhanahu və Teala ən doğrusunu bilir. Həmin bu hadisə yaşandıqda anası Əminə Muhammedi sallallahu aleyhi və səlləmi yanına alır. Yəni artıq 6-7 yaşında və ya 5-6 yaşında Əminə anası onu geri alır, yanına alır. Bu hadisə onu narahat etdiyindən dolayı. Çünki hadisə artıq bilinir. Hadisə insanlar tərəfindən mərufdur. Hətta bir gün sahabənin birisi deyir ki, mən Rasulullah sallallahu aleyhi və səlləmin sinəsində həmin o yara izini, yarılmış izi mən deyir Rasulullah sallallahu aleyhi və səlləmin sinəsində görmüşdüm. Və sonra bir gün Mədinəyə getdiklərində, yəni atasının qəbrinə gedildiyi zaman Peyğəmbər sallallahu aleyhi və səlləmin anası vəfat edir. Burada alimlər bir fayda çıxardıblar. Deyirlər ki, Allah Azza və Cəllə sanki uşaqlıqdan artıq Mədinədə sevmiş olduğu insanlar Mədinədə vəfat ediblər. Yəni, gönüldən bağlı olmuş olduğu insanlar, qan bağı olan insanlar artıq Mədinədədirlər. Yəni onlar o Mədinə şəhərində bastırılıblar. Sanki deyir onun qəlbində o Mədinəni önəmli bir yerə çevirirdi Allah Subhanahu və Teala. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləmin hələ uşaq ikən başına bu qədər sıxıntıların gəlməsi, başına bu qədər məşəqqətli şeylərin gəlməsi, ən sevdiyi insanları atasını görmədi. Anasını daha uşaq ikən itirdi. Onu ən çox sevən insanlar bu şəkildə vəfat etdilər. Alimlər deyirlər ki, Allah Subhanahu və Teala bir qulunu çox ağır bir yükə hazırlayırsa, çox ağır, çox məsuliyyətli bir yerə Allah Subhanahu və Teala hazırlayırsa, mütləq onun öncəsində Allah Azza və Cəllə ona ağır imtihanlar verir. Allah Azza və Cəllə onu ağır imtihanlarla imtihan edir, ta ki onun bir iradəsini gücləndirsin. 2. Allah Subhanahu və Teala'nın onun sevdiklərini ondan almaqla Allahdan başqa qəlbində kimsəyə bir yerin olmaması səbəbi ilə, yəni atası, anası, babası və s. Allahdan başqa qəlbində kimsəyə bir yer olmama qeydi ilə Allah Subhanahu və Teala onun sevdiklərini ondan aldı. Və deyirlər ki, üçüncüsü, Allah Subhanahu və Teala onu kimsəsiz bırakmasının hikmətlərindən birisi də bu ola bilər ki, Allah Subhanahu və Teala onu kimsəsizlərin peyğəmbəri edəcəkdir. Yəni insanlar Peyğəmbər sallallahu aleyhi və səlləmə iman edən insanlara bax, yardımsız qalan, kimsəsiz qalan, insanların üst çevirmiş olduğu kimsə, onlar Muhammed sallallahu aleyhi və səlləmi necə görürdülər? Tək peyğəmbər kimi yox. Onlar eyni zamanda onu yaxın bir dost kimi görürdülər. Allah Resulü sallallahu aleyhi və səlləmi böyük bir qardaş kimi, bir ata kimi görürdülər. Səbəb nə idi? Alimlər deyirlər ki, çünki o özü yetim ikən böyümüşdü, kimsəsiz böyümüşdü və eyni zamanda kimsəsizlərin insanlar içərisində tərk edilmiş, insanların tərk etmiş olduğu kimsələrin önünə çıxacaq, onlara şəfqət göstərəcək, onlara mərhəmət göstərəcək və Peyğəmbər sallallahu aleyhi və səlləm də bunu ən gözəl şəkildə etmişdi və tarix də bunun şahididir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm kimsəsizlərin peyğəmbəri olmuşdu və Allah Subhanahu və Teala onu çox böyük bir, əzəmətli bir dava üçün hazırladığından dolayı Allah Azza və Cəllə daha uşaq ikən onu yetişdirməyə Allah Azza və Cəllə başladı. Deyil gənclikdən, deyil peyğəmbərlik verildikdən sonra daha uşaq ikən Allah Azza və Cəllə diqqət edin. Bütün diqqətləri onun üzərinə çəkdi. Hələ o dünyaya gəlməmişdən qısa bir müddət öncə həmin o bəldəyə diqqət çəkdi. Sonra Muhammedə diqqət çəkdi. Sonra Muhammedi çətinliklər içərisində Allah Subhanahu və Teala ona ağır imtihanlar verərək Allah Subhanahu və Teala onu nə etdi? Bu dava üçün Allah Subhanahu və Teala onu hazırlamış oldu. Bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin uşaqlığı ilə bağlı olan hadisələrdə və onlardan çıxan ibrətlər idi. Allah Subhanahu və Teala izni ilə
gələn dərs inşallah aleyhissalatu vesselamın bu dönəmdən sonraki dönəmi haqqında danışacağıq. Yenə eyni şəkildə bu dərsdə alınan faydalar nələrdir? Həmin o faydaları yenidən inşallah çıxardarsınız, harda fayda görsəz, 1, 2, 3 başlıqlar altında faydaları çıxartmış olarsınız. Dərslə bağlı kimin sualı varsa, inşallah verə bilər. Bu qədər və axiru davanən elhamdülillahi rabbil alemin.